Salam değerli izleyiciler, əziz kanalımızın abunəçiləri. Bugün Yeni Yasamalda Bravo Marketin arxasında Yeni Yasamal 1 qəsəbəsi Şeyx Məhəmməd Xiyabani küçəsindəyik. Burada 75 kvadrat ümumi sahəyə malik 3 otağa düzəlmə təmirli bir mənzilin giriş hissəsindəyik. Giriş qapıdan mənzilə daxil olduq. Giriş hissə istifoldan ibarətdir. Burada mənzilin sanitar qovşağı yerləşir və aksesuarlarla təmin olunmuşdur. Mənzildə qaz su işıq təminatı daimidir. Burada mənzilin ümumi otağı yerləşir. Girişdə qardrob hissəni gördünüz. Burada ümumi otaq yerləşir və mənzildə gördüyünüz bütün əşyalar, bütün texnika qiyməti daxildir. Burada mənzilin mətbəx hissəsi görürsünüz, quraşdırılıb, tam şəkildə hazırdır. Mənzil alıb yaşamağa və icarəyə vermək üçün ideal bir təklifdir, yəni tam hazır bir mənzildir. Soyucu və faltaryo maşını qoyub rahatlıqla kirayə, icarəyə verə bilərsiniz. Yeni təmir olunub və təmirdən də sonra yaşayış olmamışdır. Mən mənzili sizlərə təqdim edirəm. Videonun sonunda qiymət haqqında da məlumat verəcəm. Burada mənzilin birinci yataq otağı yerləşir və yataq otağından eyvana çıxış hissəsi var və bütün otaqlarda kombi bateriyaları tam olaraq yerləşdirilib, yataq dəstləri yerləşdirilib. Mənzilimiz 14 mərtəbəli yeni tikili qazlı və çıxarışlı binanın 5-ci mərtəbəsində yerləşir. Qanuni bir otaqdan 3 otağa düzəlib, 75 kvadrat ümumi sahəyə, 65 kvadrat iç sahəyə malikdir. Sənədlər tam qaydasındadır, dövlət ipotekasına yararlı bir mənzildir. İnfrastrukturla zəngin bir ərazidə yerləşir. Burada isə mənzilin əsas yataq otağı yerləşir və bu otaqda da gördüyünüz bütün əşyalar yerləşdirilib, çılçıraq, pərdələr və buradan da eyvana çıxış hissəsi var, əzizləyicilər. Keçək. Bu hissədən də mənzilin yataq otağını sizlərə təqdim edin. Bütün otaqlarda kondisioner xətləri quraşdırılıb, tam əşyalarla təchiz olunmuş bir mənzildir. Mənzilimiz Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi, Şeyx Məhəmməd Xiyabani küçəsində və Əsəd Əhmədov küçəsindəki Bravo Marketin arxasında 14 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. 75 kvadrat ümumi sahəyə malikdir. 3 otağa düzəlmə bir mənzildir. Qarşısı açıqdır, gün düşən mənzildir. Geniş işıqlı otaqlara və eyvana malikdir. Mənzilin qiyməti başlanğıc olaraq 145 min manatdır. Real alıcıya cüzi indirim gözlənilir. Daha dolğun və ətraflı məlumat üçün qeyd olunan nömrə ilə əlaqə saxlayın.